Salam hörmətli tamaşaçılar, ASTV Xəbərin növbəti buraxılışı efirdədir. Studiyada Kazım Quliyevdə əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncam imzaladı. Artıq bu sərəncamdan irəli gələn tapşırıqların icrasına başlanıldı. Hava hücumundan müdafiə bölmələrinin döyüş atışları keçirilir. Yaxın müddətdə Talış və Suqovuşana təxminən 500 ailənin köçürülməsi planlaşdırılır. Bugün Prezident İlham Əliyev əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən beynəlxalq bazarlardakı proseslərin ölkə daxili qiymətlərə sirayət etməsinin ölkə əhalisinə xüsusilə həssas əhali qruplarına mənfi fəsadlarını yumşaltmaq və əhalinin sosial müdafiəsini gücləndirmək məqsədi ilə Nazirlər Kabinetinə əmək haqlarının, əmək pensiyalarının və sosial müavinətlərin, təqaüdlərin və digər sosial ödənişlərin məbləğlərinin artırılmasının təmin edilməsi ilə bağlı 2022-ci il dövlət büdcəsi layihəsində müvafiq tədbirlərin əks etdirilməsi üçün təkliflərini hazırlayıb Azərbaycan Prezidentinə təqdim etmək tapşırılıb. Artıq bu sərəncamdan irəli gələn tapşırıqların icrasına başlanılıb. Nazirlər Kabinetinin yaydığı məlumatda bildirilir ki, hökumət müvafiq təklifləri hazırlayır. 2021-ci il üçün döyüş hazırlığı planına əsasən Ümum Qoşun poligonunda hava hücumundan müdafiə bölmələrinin döyüş atışları keçirilir. Məqsəd şəxsi heyətin zenit raket komplekslərini idarə etmə bacarıqlarının təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsidir. Atış çalışmalarında döyüş heyətləri ASA zenit raket kompleksinin start mövqeyinə çıxarılması və döyüş tədbiqinə hazırlanması üzrə normativləri yerinə yetirirlər. Komplekslərin döyüş heyətləri şərti düşmən hədəflərinin aşkarlanaraq praktiki atışlarla məhvi tapşırıqlarını icra edirlər. Prezident İlham Əliyevin tapşırığına əsasən diplomatik korpus nümayəndələrinin Azərbaycanın azad edilən torpaqlarına sayca 7-ci səfəri təşkil edilib. Bu dəfəki ünvan Tərtər rayonunun Talış kəndi və Suqovuşan qəsəbəsi olub. Bildirilib ki, yaxın müddətdə sözü gedən kənd və qəsəbəyə təxminən 500 ailənin köçürülməsi planlaşdırılır. Diplomatik korpus nümayəndələrinin işğaldan azad edilən ərazilərə səfərlərinin məqsədi həm ermənilərin törətdiyi geniş miqyaslı dağıntıları göstərmək, həm də sürətlə gedən yenidən qurma işləri ilə tanış etməkdir. Səfər zamanı diplomatları prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev müşahidə edirdi. Diplomatik korpusun nümayəndələri də görür ki, biz hal-hazırdakı olduğumuz Talış kəndindəki vəziyyətdə digər işğal altında olan ərazilərimizdəki vəziyyətdən bir o qədər fərqlənmir. Yəni burada da 30 il ərzində işğal müddətində total dağıntılar həyata keçirilmişdir ki, Azərbaycan vətəndaşlarına məxsus olan əmlakların darmadağın edilməsi, talan edilməsi siyasəti həyata keçirilmişdir. Amma gördüyünüz kimi Azərbaycan dövlətinin niyyəti və qətiyyəti qısa müddət ərzində bu ərazilərin bərpasının həyata keçirilməsi və bizim məcburi köçkünlərimizin öz doğma ata-baba yurtlarına qayıtmasının təmin edilməsidir. Talış kəndi ilə tanış olan diplomatik korpus nümayəndələri ermənilər tərəfindən dağıdılan Alban Udi və Rus Pravoslav kilsəsini ziyarət etdilər. Onlar məscidlərimizlə yanaşı kilsələrin də erməni işğalçıları tərəfindən viran qoyulduğunun şahidi oldular. Diplomatik korpusun nümayəndələrə kilsə ilə bağlı məlumat verilir və bildirilir ki, ermənilər kilsənin divarlarına sıvaq çəkərək burada olan dini elementləri məhv ediblər. Kilsələrinə bilə sahib çıxmamışlar. Belki benim bugün burada yani hemen şu ilk yarım saatte tespit ettiğim şey şu, kendi mukaddesleri bile yok bunların, işgalcilerin. Azərbaycan bu köyü en iyi şekilde ayağa kaldıracaktır. En insani şekilde, en modern şekilde, en akıllı şekilde, temiz enerjisiyle akıllı bir kent burada kurulacağına ben eminim. Bugün burada bulunmaktan, Terter'de bulunmaktan, Talış köyünde bulunmaktan memnunum. İşte. Azərbaycan sülhpərvər siyasət həyata keçirir. Dialoqa sərhədlərin delimitasiyası və demarkasiyasına hazırdır. Bu artıq diplomatiyanın məsələsidir və həlli təkcə Cənubi Qafqazda deyil, ümumən bölgədə müsbət rol oynayacaq.
Sonra qonaqlar Suqovuşan qəsəbəsində Suqovuşan 1 və Suqovuşan 2 kiçik su elektrik stansiyalarının fəaliyyəti ilə tanış oldular. Bildirildi ki, bu elektrik stansiyaları işğaldan azad olunmuş ərazilərin xüsusilə Suqovuşan və Talış qəsəbələrinin elektrik enerjisi ilə təminində mühüm rol oynayır. Suqovuşan su anbarı ilə tanışlıq zamanı vurğulandı ki, heç suvarılmayan və ya az suvarılan 30 min hektara yaxın ərazi suvarma suyu ilə təmin olunub. Suqovuşan 1 kiçik su elektrik stansiyasından ildə 13,8 milyon kilovat saat elektrik enerjisi. Suqovuşan 2 su elektrik stansiyasından isə ildə 8,7 milyon kilovat saat elektrik enerjisi istehsal ediləcək. Qeyd edək ki, 44 günlük müharibə dövründə Tərtərə 21 smerç raketi atılıb. Nəticədə 7050 vətəndaşın obyektinə ziyan dəyib. Evləri dağılan insanların ev və əmlakları təmir olunur. 106 evin təmiri də növbəti mərhələdə tamamlanacaq. Yaxın müddətdə Talış və Suqovuşan kəndlərinə 500-ə yaxın Azərbaycanlı ailəsinin köçürülməsi planlaşdırılır ki, biz bunu qısa müddətdə möhtərəm prezidentimizin sərəncamları ilə bunlara nail olacaq. Diplomatik korpusun nümayəndələri Şıxarx qəsəbəsində tinglər əkdikdən sonra ötən il Tərtərdə Ermənistan silahlı qüvvələri tərəfindən Smerç raketi ilə dağıdılan evdə oldular. Leyla Abbasova, Xəyalə Məmmədova, Elçin Tağıyev, xəbərlər. İşğaldan azad olunan daha bir yurt yerimizi tanıyaq. Laçının Şam kəndini. Əməkdaşımız Günel Habil qızı kəndin sakinləri ilə bura səfər edib. Təəssüratları reportajdan öyrənək. 55 yaşım var idi, indi 85 yaşım var. Allahım bu gününə şükür ki, bugün gəlib burada bu dağları, öz sorpamızı görür. Buradan gedirik Laçına. Laçın. Hə, buradan da gedirik Laçına. Deyirlər ki, yolçu yolda gərək, yolumuz isə uzundur, təqribən 6-7 saat. Hisslər bir-birinə qarışıb, sevinç, qürur, həyəcan. Sevincliyi, çünki yurt həsrəti bitib. Qürurlu yox, çünki qalibik, həyəcan da anlaşılandı. Vətən eşqi, vətən sevgisi, ona 28 il sonra qovuşmağın xoşbəxtliyi. İndi şükür Allaha, ta torpaqlarımız alınıb, gülər üzünə, belə gedib. Hərənif gəzib gəlirik. Mən istəyirəm ki, bizim o torpaqda fermer təsərrüfat düzəldək. Sosialist əmək qəhrəmanıdır Şərqiyə Vəliyeva. Doğulub boya başa çatdığı kənd Laçının ən böyük sütçülük və damazlıq safhozu olub. 1936-cı ildə qurulan kənddə yağ-pendir zavodu belə var imiş. Yol boyu keçmişə boylanıb Şam kəndin işğala kim olan firavan günlərini yada salırıq. Gəlik dostum bu dağlara. Burada cənnət havası var. Sərin soyuq bulaqlardan neçə dərdin davası var. Bu yerlərin təbiətinə heyran qalmamaq mümkün deyil. Əzəmətli dağlar, gen çəmənliklər, təkrarsız meşələr. Darıxmışdınız bu dağlar üçün? Hə, yaman darıxmışdım. 28 ildə indi mən öz yerimizdən kək otuyuram. Öyrənirik ki, bu yerlərin kəkotusu kimi qırmızı palıdı da məşhurdur. Ədəbiyyatda onu şərq palıdı adlandırırlar. Belə unikal yerdi qədim Şamkənd. Oğuz türklərinin Salur boyundan təkə türkmən elinin Qasım uşağı tayfasına mənsub ailələr tərəfindən salınıb. Ümumiyyətlə, bu bölgəni Laçında Qasım uşağı obası, Qasım uşağı dərəsi kimi tanıyırlar. Qasım uşağı xalçaları da dünyada məşhurdur. Vətənə gəldim, imana gəldim deyir Şamkəndin Ağbirçək sakini. Bu ev iki mərtəbə ev idi. Dörd gözü var idi, böyük salı var idi. Bu evə bilginən ki, indi bunun hardan gedib, hardan gəlirəmsə, onu tapa bilmirəm. Nə tər dağıdıb, nə tər uçurub. Zamanında isə bu evdə 11 övlad böyüdüb qəhrəman ana. 3 qız köçürüb burdan. 4 oğul evləndirib. Həyat yoldaşı Sabir Vəliyevlə çiyin-çiyinə kənddəki safhozda çalışıb, qabaqçılardan olub. O vaxt mən iclasa gedirdim tez-tez. Heydər Əliyev ilə çox söhbətim olub. Mənə dedi ki, gəlib, başqa yerdə qalma, sana ev verək. Sən gəl o iclasa gələndə qapını aç girələ. Dedim, yoldaş, Heydər Əliyev, mən o malsız yaşaya bilmərəm. Şəhərdə yaşaya bilmərəm. Mən elə o torpaqda yaşamalıyam, ölməliyəm. Onu da erməni qoymadılar. Amma el yenidən qayıdır. Yenə qrup yaradacaq deyir Ağbircək.
Laçında əhalinin sayına görə 4-cü ən böyük kəndidir Şamkənd. İşğala qədər burada 750-yə yaxın ev olub. Böyük klub, məktəb, kitabxana, xəstəxana, mədəniyyət evi. İndi isə dağıdılmış, talanmış tikililərdən ibarətdir kənd. Binövrələrində qollu budaqlı ağaclar bitən tikililərdən. Ali Başkomandanın siyasətinin nəticəsində biz bu torpaqları işğaldan azad elədik. Ancaq bu torpaqların həm 1-ci Qarabağ müharibəsi, həm 2-ci Qarabağ müharibəsi zamanı uğrunda şəhid olmuş Azərbaycan övladları var. 29 ildən sonra öz yurdumuza qovuşmuşuqsa, öz evimizə gəlmişiksə, onların sayəsindədir, güclü ordumuzun sayəsindədir. İndi qarşıda daha böyük arzular, ahmallar var. Bu yurd yerlərini əvvəlki firavan günlərinə qaytarmaq. Qalib dövlətimiz isə buna qadirdir. Günel Habilqızı, Xalid Əliyev, Xəbərlər. Bir daha qeyd edək ki, Prezident İlham Əliyev əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə sərəncam 1 milyon 800 min vətəndaşı əhatə edəcək. Ümumilikdə son 3 ildə ölkəmizdə qəbul edilən 900-dən çox normativ hüquqi akt əhalinin sosial rifahın yaxşılaşdırılmasına xidmət edən sənədlər olub və sosial təminat növləri üzrə ödəniş alanların sayı 160 min nəfər artaraq 2,4 milyonu ötüb. Yeni sərəncam isə ölkəmizdə sosial inkişafın davamlı xarakter almasını, sosial ödənişlərdə ciddi artımları təmin edən islahatların növbəti mərhələsinə keçidi təmin edir. Füzuli rayonunda beynəlxalq uçuşları yerinə yetirmək üçün standartlara cavab verən hava limanına beynəlxalq status verilib. Beləliklə, Füzuli hava limanı beynəlxalq uçuşlar üçün açıqdır və Qarabağın turizm potensialının inkişafına tövbə verəcək. Bu barədə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətindən bildirilib. Məlumata görə, beynəlxalq statusun verilməsi haqqında qərar Füzulidə yerləşən hava limanında bütün tikinti quraşdırma işləri başa çatdıqdan sonra qəbul edilib. Bundan əlavə, hava limanına Beynəlxalq Hava Nəqliyyat Asosiasiyası tərəfindən Latın əlifbasının 3 hərfindən ibarət FZL kodu verilib. Bu fərdi kod hava limanının yerləşdiyi şəhərin adı ilə bağlıdır. Eyni zamanda dövlət başçısının tapşırığı ilə Laçın və Zəngilan rayonlarında beynəlxalq hava limanlarının tikintisi davam etdirilir. Azərbaycan İnvestisiya Holdinginin növbəti iclası olub. Nazirlər Kabinetindən verilən məlumata görə Holdingin Müşahidə Şurasının sədri Əli Əsədovun sədirliyi ilə keçirilən iclasın gündəliyində nəqliyyat sektoruna aid 4 portfel şirkətin, Azərbaycan Hava Yolları, Azərbaycan Dəmir Yolları, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətləri və Bakubas Məhdud Məsuliyyətli Cəmiyyətin fəaliyyətinin diaqnostikasının nəticələri və portfel şirkətlərin korporativ idarə etmə standartlarının və idarə etmə orqanlarının üzvlərinin fəaliyyətinin qiymətləndirilməsi məsələləri müzakirə olunub. Holdingin idarə heyətinin sədri Mətin Eynullayevin və baş icraçı direktoru Ruslan Əlixanovun məruzələri dinlənilib. Həmçinin iclasda diaqnostikanın nəticələri barədə nəqliyyat sektoruna aid portfel şirkətlərin, müşahidə şurasının, sədrinin və şirkət rəhbərlərinin çıxışları ətrafında geniş müzakirələr aparılıb. Bugün Tarif Şurasının növbəti iclası keçirilib. İclasda təbii qazın və elektrik enerjisi tariflərinə baxılıb, müvafiq qərarlar qəbul edilib. İclasda tarif artımı variantları nəzərdən keçirilərkən, az təminatlı əhali təbəqəsi üçün kommunal tariflərin dəyişdirilməsinin onların gəlirlərinin artırılması istiqamətində atılan addımlarla uzlaşdırılmasının önəmi vurğulanıb. Tarif Şurası üzvlərinin yekdil qərarı ilə təbii qazdan və elektrik enerjisindən istifadə tarifləri yenilənib. Tarif dəyişikliyi nəticəsində qaz və elektrik enerjisi istehsalı və təchizatı ilə məşğul olan təsərrüfat subyektlərinin dövlət büdcəsindən asılılığı tədricən azalacaq. Büdcədə sərbəstləşən vəsait sosial yönümlü tədbirlərə yönəldiləcək. Qərarlar 2021-ci il noyabrın 1-dən qüvvəyə minir. Tarif tənzimlənməsindən su istifadəyə yol verilməməsi üçün ciddi nəzarət tədbirləri həyata keçiriləcək. Qərarı ilə əhali üzrə təbii qazın illik 1200 kubmetrədək olan hissəsi üçün tarif 1 kubmetr üçün 10 qəpikdən 12 qəpiyə dəyişdirilmişdir. İstehlak edilən qazın 1200-2500 kubmetr hissəsi və 2500 kubmetrdən çox olan hissəsi üçün isə 1 kubmetr üçün tariflər müvafiq olaraq mövcud 20 və 25 qəpik səviyyəsində saxlanmışdır.
Qərara əsasən sənaye və kənd təsərrüfatı üzrə təbii qazın tarifi hər kub metr üçün 2 qəpik artırılaraq 22 qəpik ölkə daxilində satılan elektrik enerjisinin istehsalı üçün az enerjiyə, az elektrik təchizata, məhəllə qazanxanalarına və yanacaq doldurma məntəqələrinə satılan təbii qazın tarifi isə 3,5 qəpik artırılaraq 16,5 qəpik müəyyənləşdirilmişdir. Davam edirik. 8 qəhrəmandan danışacağıq. 7 şəhid, 1 qazi. Canlarını vətənə qurban verən qəhrəmanlarımızın bugün anım günüdür. 1997-ci il, aprelin 7-sində 8 nəfərlik xüsusi təyinatlı kəşfiyyat qrupu mühüm döyüş tapşırığını yerinə yetirmək üçün Xocavənd ərazisinə, düşmən arxasına göndərilib. Onlar təmas xəttindən təxminən 40-50 kilometr irəliyiblər. Bu çox vacib bir əməliyyat idi, lakin qrup geri qayıdarkən düşmən tərəfindən aşkarlanıb. Mühasirəyə düşən kəşfiyyatçılar qeyri-bərabər döyüşə girməli olublar. Gərgin döyüşdə yaralanan Aqil Əhmədovu meydandan uzaqlaşdıran yoldaşları vətən torpağından kəfən geyməyi seçiblər. Sursatı bitən 7 cəsur kəşfiyyatçı düşmən əlinə keçməmək üçün özlərini partladıblar. Bugün Azərbaycan tarixində xüsusi bir gündür. 16 oktyabr 7 qəhrəman kəşfiyyatçının vətən torpağına tapşırıldığı gündür. O kəşfiyyatçılar ki, son vasitə ilə düşməni əsir düşməmək üçün canlarını vətənə əmanət etdilər. Qəhrəman kəşfiyyatçılarımızın nəşləri yalnız 6 ay sonra, oktyabrın 14-də Ulu Öndər Heydər Əliyevin səyi nəticəsində vətənə gətirilərək 2-ci fəxri xiyabanda dəfn edilib. Həmin döyüşdən yeganə sağ qalan Aqil Əhmədov döyüş yoldaşlarını hər dəfə fəxrlə xatırlayır. Tam 24 il keçdi. Mən bu qardaşlarımla bağlı bəlkə oturub günlərlə danışaram, həm də fəxrlə. Hər kəsə nəsib olmayacaq bir zirvəyə. Mən də onlarla birgə olsam da qazi olaraq qaldım. Düzdür, o zirvəni fəth eləyə bilmədim. O ali zirvə mənə nəsib olmadı. Fəxr eləyirəm ki, bu kəşfiyyatçılarımızın komandiri olmuşam. Və bunlar çox böyük qəhrəmanlıq keçirdiblər. Dünyada yek hadisədir ki, kollektiv şəkilində bunlar o qəhrəmanlığı çeviriblər. Bu ilki ziyarət daha fərqlidir. İndi vətən məhəbbətini qəlbində daşıyan 7 qəhrəmanı ziyarətə doğmaları, Azərbaycan xalqı qürurla, fəxirlə gəlir. İndi rahatıq. Bayaqdan narahat olurdun ki, onların qanı tökülən yeri ermənilər taftalıyır, oralarda gəzir. Ağlamamışam, heç ağlamamışam. Çox şükür bugünkü günə qanları alındı, qisasları alındı. Qanları tökülən torpaqda artıq bizim əsgərlər gəzir, onlar şəhid olduğu yerlər getdik, gördük. O ağrı ilə, acı ilə də bərabər qürur hissi duyduq. Fəxr elədik ki, mən öz adıma deyirəm, mən fəxr elədim ki, mən bu cür 7 oğlun bacısıyam. Azərbaycan bayrağı ordeni ilə təltif edilən 7 igidin qəhrəmanlıq salnaməsi daim bizimlə yaşayacaq. Nuray Mustafa, Zaur Bayramov, Xəbərlər. Hər bir şəhidin həyat yolu və cəsarəti gənc nəsillərə nümunədir. Pirallahı rayonunda vətən müharibəsinin qəhrəman şəhidi Elmar Nəbiyevin anım mərasimi keçirilib. Vətən müharibəsinin ilk günündən döyüşə atılan igidlər arasında Elmar da var idi. Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edən Elmar Nəbiyev müharibənin 8-ci günü qəhrəmancasına şəhid olub. Müharibə başlayan günə atasının halallıq istəmişdi ki, ata haqqı halal edir, müharibəyə gedirəm. Sonra bir ay axırıncı dəfə biz ilə oktyabrın 4-də danışıb, 5-də də sinif yoldaşı ilə danışıb və son danışıq olubdur. Dəcəl idi, məktəb vaxtından çox dəcəl idi. Amma ürəyi o qədər təmiz idi, o qədər sadə idi. İdmanla məşğul olan idi, yəni karate üzrə, neçə yerlərlə, yəni təltifləri var, hamısı da demək var ki, birinci yerdir. Şəhidin xatirəsi məzarı başında anılıb, əzizləri onunla bağlı xatirələrini bölüşüb, məktəblilər şəhidinə qəhrəmanlıq şeirləri səsləndiriblər. Allah rəhmət eləsin, ömrü boyu bizim xatirəmizdən getməyəcək, heç vaxtda biz onu unutmayacaq. Nəinki onu, bütün şəhidlərimizi. Bizim borcumuz onları yaşatmaq, onların yolunu davam etdirmək, uşaqlara tövsiyə etmək. Elmar Nəbiyev ölümündən sonra cəsur döyüşçü, vətən uğrunda Füzulinin və Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunub. Nübar Rızayeva, Zaur Dadaşov, Vəfa Ağabalayeva, Xəbərlər.
44 günlük vətən müharibəsi şəhidlərinin ailə üzvlərinə tibbi dəstək göstərmək məqsədi ilə aksiya keçirilib. Aksiya tibbi müayinə, həkim qəbulu, laborator analizlər və digər tibbi xidmətlər üzrə təşkil olunub. Tibbi xidmətdən 40 ədək şəhid ailəsi üzvü yararlanıb. ...44 günlük ağır məğlubiyyətin şokundan hələ də ayılmayan Ermənistanda bir çoxları hələ də günahkar axtarışındadır. Müxalif Ermənistan blokundan olan deputatlar orduda baş verən külli miqdarda yeyinti halları ilə bağlı sabiq müdafiə nazirinin deyil, baş nazir Paşinyanın və silahlı qüvvələrin baş qərargah rəisinin məsuliyyətə cəlb edilməli olduğunu iddia edib. Sarsıcı məğlubiyyətin acı nəticələrindən sonra 9 aya yaxında Ermənistan silahlı qüvvələrinin təminat təchizat sistemində və ayrı-ayrı ordu birləşmələrində aparılan istintaq araşdırmaları zamanı ölkə büdcəsinə milyonlarla dollar ziyan vurulduğu məlum olub. Ermənistanın sabiq müdafiə naziri David Tanayan külli miqdarda mənimsəmə və digər ağır maddələrlə artıq həbs edilib. Ermənistan parlamentinin müxalif deputatı Artur Qazinyan isə orada baş verən neqativ hallarla bağlı bütün məsuliyyətin bilavasitə ölkənin silahlı qüvvələrinin ali baş komandanı və silahlı qüvvələrin hazırki baş qərargah rəisi Artak Davidyanın üzərinə düşdüyünü iddia edib. Çünki Ermənistan ordu birləşmələrində təchizat təminat sistemində həyata keçirilən bütün sənədlərə müdafiə naziri deyil, məhz baş qərargah rəisi imza atırıb. Qazinyan baş qərargah rəisinin buna rəğmən istintaqa cəlb edilməməsinin səbəbini onun Paşinyanla işbirliyində olmasında görür. Əks halda onun da aqibəti tanıyan kim olardı. Yeri gəlmişkən, erməni mətbuatının yaydığı məlumata görə barəsində məhkəmənin qərarı ilə 2 aylıq həbs qəti imkan tədbiri seçilən sabiq müdafiə naziri Tanayan haqqında istintaq araşdırmaları davam edir. Qapalı həbsxana şəraitində saxlanılan keçmiş nazirin vəkilləri isə mətbuata bildiriblər ki, Tanayanın səhhətində ciddi narahatlıqlar olduğundan onun xəstəxana şəraitində müalicəsinə ehtiyac yaranıb. David Tanayanın vəkili Sergey Ovenesyan isə bildirib ki, 44 günlük müharibədə biabırçı məğlubiyyətin əsas günahkarı məhz Ermənistan ordusunun ali baş komandanı kimi baş nazir Paşinyan da sadəcə olaraq sabiq baş naziri qurban verməklə özünü sudan duru çıxartmağa çalışır. Lakin Paşinyan bu çirkin, təhlükəli taktiki manevrlərindən cinayətdən yaxasını qurtara bilməyəcək və o gec-tez vətən xaini kimi qanun qarşısında cavab verməli olacaq. Statın sonu. Aydın Eyvazov, David Nuraşvili, Vüsal Qaraca, xəbərlər. Hörmətli tamaşaçılar, bu saata bu qədər. Sağ olun, salamat qalın.